Hamınızı salamlayıram. Bugün istəyirəm sizi sizə maraqlı bir tort kəsimi göstərəm. Yəni ki, tortu kəsəndə içi maraqlı olsun, gözəl olsun. Bunun üçün mən biskvitimi bişirmişəm. Ağ biskvitim 4 yumurtadan bişirdi. Qara biskvitim 5 yumurtadandır. Çünki qara biskviti 3 yerə bölmək lazımdır, ağı isə 2 yerə bölmək lazımdır. Krem olaraq qaymaq krem götürdüm. İndi bunu 3 hissəyə, bunu isə 2 hissəyə ayırırıq. Çalışın ki, 2 biskvitin qorcuları hamısı eyni bərabərdə olsun. Ağ biskviti 2 hissəyə böldüm, qara biskviti 3 hissəyə böldüm. İndi qara biskvitin ən aşağı hissəsini qoyacam qırağa. Bax, bu hissəni qoyacam qırağa. Bunlardan isə növbə ilə tort yığacam. İlk öncə ağ olmaq şərti ilə. Ağ biskvit, krem, qara biskvit, krem. Belə-belə növbə ilə yığacam. Baxın, artıq tortumuzu yığdım. Beləncinə bu qorcu saxlamışam. Onu axırda işlədəcəm. İndi, deməli, tortun diametrindən balaca bir qab götürürük. Görsünüz, tortdan fərqlidir diametrindən. Bunu qoyacam altına. Baxın, altına qoyduq. Nəlbəkini çalışın, tan ortasına qoyun. Və balaca bir rumka ilə, mən rumkanın ağzını biraz krem elədim. Üstündən belə işarə qoyuruq. Və bu işarə boyunca çəpinə kəsirik ki, bu bıçağın ucu altdakı nəlbəkin qırağına dəysin. Baxın belə. İndi nəlbəkin qırağı boyunca belə kəsəcəyik. Bizdə 3 bıçaq alınmalıdır. Baxın, tortumuz belə oldu. Burada balaca deşikdir. Əlbəttə ki, axıda lap yekədir. Bu da içindən çıxandı. Baxın, belə piramida kimi oldu. İndi biz bu ki, qıraqda saxladığımız korj var idi. Bunu kremləyəcəyik və bu kəsdiyimiz bütün biz tortu bunun üstünə yerləşdirəcəyik. Demək, gördüyünüz kimi korju kremlədim və bayaq hazırladığım tortu üstünə yerləşdirirəm. Baxın belə. Deməli, baxın, qıraqdan göstərim. Artıq bir dənə də qorşumuz əlavə olundu. İndi əlimizlə bunu belə örtürük. Yəni, aşağı salırıq biskviti. Yəni, bu nəzərdən mən biskvitləri şərbətləmədim. Çünki onda biskvitla həssas olur və onunla iş görmək olmur. Belə eləyib, burada çuxur açacaq. Yenə piramida kimi, baş aşağı piramida kimi. Baxın, belə oldu tortumuz. İndi bu çuxura bu hazırladığımız piramidamızı yerləşdirəcəyik. Baxın, belə. İndi tortun üstünü və qıraqlarını kremlə örtmək olar tamamilə. Deməli, xanımlar, tortumuz belə oldu. Bu hündürük də oldu. Bəzəməyini başqa bir videoda göstərəcəm, amma kəsməyini bu videoda sizə axırda göstərəcəm.